Azərbaycan Respublikasının prezidenti cənab İlham Əliyev. Bugün 28 May Respublika Günü münasibətilə rəsmi qəbul təşkil olundu. Prezident İlham Əliyev mərasimdə iştirak etdi. ...28 May Respublika Gününə həsr olunan mərasim dövlət himninin səslənməsi ilə başladı. Mərasimdə çıxış edən Prezident İlham Əliyev Respublika Günü münasibəti ilə xalqımızı təbrik etdi. Bildirdi ki, 95 il əvvəl Şərqdə ilk demokratik Respublikanın yaranması böyük və tarixi hadisə idi. 23 aylıq fəaliyyəti dövründə Xalq Cumhuriyyətinin bir çox uğurlara nail olduğunu deyən dövlət başçısı, 70 illik Sovet mərhələsində də xalqımızın milli mənəvi dəyərlərini qoruyub saxladığını bildirdi. 70-ci illərdə Ulu Öndər Heydər Əliyevin Respublikaya rəhbərliyi dövründə Azərbaycanın inkişaf yoluna qədəm qoyduğunu diqqətə çatdırdı. Müstəqilliyin ilk illərinin böhran, xaos, iqtisadi gerileme şəraitində keçdiyini deyən Prezident İlham Əliyev, məhz belə bir ağır vaxtlarda xalqımızın ümumili lideri Heydər Əliyevin ətrafında birləşdiyini bildirdi. Heydər Əliyev amili ölkəmiz üçün həlledici anlarda özünü həmişə göstərib və son 10 ildə Heydər Əliyev siyasəti Azərbaycanda davam etdirilib deyən Prezident İlham Əliyev vurguladı ki, bu illərdə Azərbaycan xalqı və dövləti sürətli inkişaf dövrünü yaşayıb. Bu dövrdə Azərbaycan dünyada etibarlı tərəfdaş kimi tanınıb. Dostlarımızın sayı çoxalıb, ölkəmiz BMT Təhlükəsizlik Şurasına üzv olub, iqtisadi inkişaf təmin edilib, sosial programların icrasına başlanıb. Bizim məqsədlərimiz gələcəyə yönəlib deyən dövlət başçısı vurğuladı ki, son 20 ildə əldə edilən təcrübə ölkəmizin inkişafı ilə bağlı daha təsirli addımların atılmasına imkan verir. Prezident İlham Əliyev çıxışında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə də toxundu. Bu məsələdə hər hansı bir irəliləyişin olmamasından təəssüfləndiyini bildirdi. Bunun da əsas səbəbinin Ermənistanın yürütdüyü qeyri-konstruktiv siyasətlə bağlı olduğunu dedi və bir daha bəyan etdi ki, Dağlıq Qarabağ əzəli Azərbaycan torpağıdır. Ölkəmiz gücləndikcə danışıqlar masası mövqelerimizin de güclendiğini deyən Prezident İlham Əliyev, ölkə əhalisinin artması ilə demografik vəziyyətin də bizim xeyrimiz olduğunu dedi. Dövlət başçısı qeyd etdi ki, ölkəmizdə bütün azadlıqlar təmin edilib, daxili siyasətin əsas istiqamətləri müəyyənləşib və gələn il 3-cü regional inkişaf proqramının qəbul edilməsi ilə Azərbaycanın inkişafı tam təmin olunacaq. Ölkəmizin həyata keçirdiyi enerji diplomatiyasının əhəmiyyətindən danışan Prezident İlham Əliyev, növbəti illərdə Azərbaycan tərəfindən bu sahədə verilən qərarların qitənin enerji xəritəsini dəyişəcəyini vurğuladı. Azərbaycanın xoşbəxt gələcəyi üçün mövcud siyasət davam etdiriləcək deyən dövlət başçısı xalqımızın ən böyük sərvəti olan müstəqilliyin bundan sonra da qorunacağını diqqətə çatdırdı. Sonda Azərbaycan incəsənət ustaları konsert proqramı ilə çıxış etdilər.